Bisküvi Brahman'da. Gece saat 11'e. Hocam. Tofiq Bey, beni bırakmırlar. Tarab elinde orta. Tofiq Bey, elçisi seç ne demeyin? Elçini çağırın. Vekili ya karışmayın hiç kimse. Bala oğlu olsun İlhan Əliyevin. Kızları olsun İlhan Əliyevin. Tofiq Bey, elçisi seç ne danışma. Dağları kesin, tarımar olsun yurtları, evleri, eşitleri. Sen maşını vur, maşını vur. Hem vurun, hem gelsin maşımızı vursun, hem de öyle bir beynəlxalq cinayətkar aparırlar. Zəlil qalmışlar. Maşını yaxşı vurmayın, Fırat. Qarabağ dolçu döyüşü kimi belə eləyəsiniz, elə mi? Getdiklər, görəsiniz, gəl maşını. Yine ezlağı hanımız vereceğim. Nece olacak? En yüksek seviyede vicdansız. Yok başa düşünemiyorum. Yok adamı vekille temin etmek lazım. Bizi vekille temin edelim. Bizi neyle korkutursunuz? Canımızla. Böyle şey ola. Bu ülkede bu kimleyse korkan en alçak adamdır. Bırakın vekille. Ve bu ülkenin rehberi de alçaklık elemekle meşguldur. Böyle şey eləməzdən olmazsa, siz o aparatda niye istifa vermişsiniz? Ne için lazımdır o aparat, o ombudsman aparatı? Bu məşhurla həll olun, insanın cevabı böyle şey olmaz axı. Biz, Rəşid Bey, her şeye hürmet edirik, size de hürmet edirik. Çalışın, her şey çalışırız ki, normal olsun. Ancak böyle qeyri insanın hərəkətlərə biz dözmək fikrimiz yoxdur. Biz neyden korkuyoruz? Bir canımız var. 5 defa, 10 defa da sınavını vermişik canımızı. Canından korkunun namahdi. Neden korkuyoruz ki? Yaxşı baxın, elçin sadı durdurdu bizim aramızda. Adam orada olmalıdır, sanksiyada. Geç ot da deyirəm. Ben sizden haber gözlüyorum. Ambutman var, Rəşad biri var, Eda, o hamısından bu böyle danışır. Deyir 5-10 dakika təmin edəcəyik, görək də. Sizin hamınızın yanında gözləyəcəyik. Sən səfərləndən vəkil bıraxamayın. Bir mənalı şəkildə, vəkil görür. İçsin əyağını basar. Onu bura gətirəndən başqa heç kim bilə bilməz. Biz hökumətin məntiqi ilə fikirləşə bilmirik də. Biz məntiqi ilə fikirləşəndə bu hadisələr olmamalıdır. Ancaq olur. Şahidlər gətirdilər. Yox, onları gətirmirlər. Şahid var. Kimlə danışdı Elçin bəy? Mən də ombudsman aparatından danışdım. Rayon prokuroruna da zəng edirəm, telefonuna cavab vermir. Bilir ki, yəqin ki, buradayım ona görə. Yəni, açıq aşkar müdafiə hüququnu pozulur. Çeviri